Ağdamda ilan sürüsü yaşayış evinə baskın edib. Hadisə rayonun Quzanlı qəsəbəsinə qeyd alınıb. Belə ki, ilan sürüsü Ağdam rayonu Əhmədavar kəndindən məcburi köçkün düşən Zahir Zeynalovun evinə baskın edib. Torpaq kərpiç tikiliyə dolan ilanlar ev sahibinin gecələr bayırda gecələməsinə səbəb olur. Aidiyyatı qurumlar evdə dərmanlama işləri aparsa da ilanlar evin dam örtüyünü tərk etmir. Son bir gün ərzində hər birinin uzunluğu 1,24 sm olan 3 ədəd ilan öldürülərək evdən çıxarılıb. Ev sahibi yaramış vəziyyətlə bağlı yerli icra nümayəndəsinə məlumat verdiğini deyir. Marş Zeynalovanın sözlərinə görə yerli icra nümayəndələri onun xahişinə biganə qalır. Dünən axşam birini öldürüb yoldaşım, gecəni yatmamışıq, gecə bir ilanı öldürdük. İndi də Allah köməkləri olsun, qonşular da kömək etdi, birini öldürdük. Dünən axşamdan 3 dənə ilan öldürmüşük. İcra nümayəndəliyinə müraciət eləmişik. 3 gün bundan əvvəl həyətdə görmüşdüm. Gəlib dərmanladılar, lakin dərmanın xeyri olmadı. Səhər yerli icra nümayəndəsi Eldəniz müəllimə zəng edərək mənim evimə ilan dolduğunu demişəm. Bu gün zəng vurmuşam, mənə deyir ki, mənim ilana qarşı allergiyam var. Bəs onda mən qadınam, uşaqlarım var. Mən necə yaşayım bu evdə? Ev sahibi hələ də evdə ilan olduğunu deyir. Bu səbəbdən də cavabdeh qurumların ona kömək etməsini istəyir. Günləri səhər-səhər baxdıq ki, bir dənə burada bir ilan var. O vurdum, öldürdüm onu. Sonra bir yarım saat keçdi. Bir də gördük ki, yenə də gəlib. Burada bir ilan var. Ondan sonra biraz da aradan keçdi. Gördüm ki, yenə də bir ilan var. Axırda onu da elə lapakı ilə onu belə vurdum. Bir az kətələn kimi vurdum. Sonra da vurdum, öldürdüm. Bu dünəndən, dünən axşam birini öldürük yoldaşım. Bu gecə səhəri diraşmışıq. Səhər tezdən birini öldürük. İndi də Allah köməklər olsun. Qonşularım köməyi ilə birini təzdən öldürürlər. 3 dənə ilan. Dünən axşamdan 3 dənə ilan öldürüblər. İcra nümayəndəliyinə müraciət eləmişəm. 3 gün bundan qabaq həyətdə görmüşdüm. Dedim, gəldər dəyərman adına. Dəyərman heç bir əhəmiyyəti olmadı. Təzdənən axşam zəng eləmişəm Sovet sədrimizə ki, Eldəniz müəllim, Eldəniz müəllim, bəs mənim daxalım evə ilan dolub gənə. Deyir ki, gəlirəm, bir saat gəlirəm, iki saat gəlirəm, dünən axşamdan mən gözləyirəm, bir nümayəndə gəlməyib. Eldəniz müəllim deyir ki, mənim ilana görə allergiyam var, mən gedib ilanı görə bilmərəm. Bəs bunun allergiyası varsa, mən insanam, mən də qadınam, mən də insan kimi yaşamaq istəyirəm, mənim də ailəm var.